oynaq xəstəliklərində və iqla terapiya, iynə müalicəsində çox gözəl effekt verir. Parizlərdə, uyuşmalarda, keyləşmələrdə, hərəkətsizlikdə. Ondan başqa hicama çox professional şəkildə bizdə həyata keçirilir. Bu gün insanlar hicam baş ağrılarında, qulunc ağrılarında, kürək çiyin ağrılarında da müvəffəqiyyətlə istifadə olunur. Ondan başqa da dediyiniz qaydada çox gözəl laboratoriyamız var, stomatoloqumuz var, kardioloqumuz var, terapevtimiz var, endokrinoloqumuz var və nevropatoloqumuz var. Ancaq əsas məsələ, əsas iş yenə gəlir zəlinin, arının, qurbağanın, hicamanın, iqla terapiyanın, təbii bitkilərin, məlhəmlərin üzərinə. Yəni saçdan dırnağa qədər bütün xəstəliklərin təbii üsullarla müalicəsi. Məsələn, Anar bəy, mədə-bağırsaq xəstəliklərində biz bir ədəd tabletkadan istifadə eləmədən qastrit, eroziya, yara, ishal, qəbizlik, indi belə pis çıxacaq, qusardan 2 aylıq uşaq, qəbizlikdən uşaq əziyyət çəkir. O neçə günlərlə, pis gündə, pis vəziyyətdə çox gözəl bizdə yəni şükür Allah şəfa tapa bildi. Qaydasına düşdü və nənəsi də eşidir, anası da eşidir. Yəni nənə sağaldı, bibi sağaldı. Ondan sonra gətirdilər ki, bəs bu ananın problemləri əsas uşağın problemi. Yəni qəbizlikdir, çöpdür, bu gün insanlar ishaldır, insanları çox incidir. Qəbizlikdə hər keçən gün xərçəngə bir addım yaxınlaşır Anar bəy. Hər keçən gün. Adam var gəlir deyir ki 15 gündən beri, 20 gündən beri Allah sənin evini itsin. Sən ondan sonra deyir ki babası yarandı. Sonra deyir qanaxma var. Sonra deyir mənim dərim niyə bu gündədir, niyə səpirəm? O toksin zəhər sənin keçir hamısı qanına, limfana. Ona görə də yəni bu problemi olan adamlar saçdan dırnağa qədər təbii müalicə olmaq istənilən Doktor Seyfəddin klinikasına müraciət edə bilərsiniz.